Sabunçu rayon polis idarəsinin əməkdaşları ölkə ərazisində tətbiq edilən karantin rejiminə əməl etmirək toy məclisi təşkil edilməsinin qarşısını alıb. Belə ki, Maştağa qəsəbəsində vətəndaş Rəhimə Qasımovanın xüsusi karantin rejimini pozaraq öz evində çoxsaylı qonaqların iştiraki ilə toy məclisi keçirməsi barədə polisa məlumat daxil olub. Qeyd edilən ünvanə baxış zamanı həmin məclisin təşkilatçısı və ümumilikdə 70 nəfər iştirakçının karantin qaydalarını pozduqları aşkar edilib. Həmin şəxslərdən 30-u yetkinlik yaşına çatmadığı üçün olaraq xəbərdarlıq edilər və ailənlərinə təhfil verilib. Xüsusi karantin qaydalarını pozan ev sahibi eləcə də 40 nəfər iştirakçı barəsində inzibati xətalar məcəlləsinin 211-ci maddəsi ilə inzibati protokol tərtib olunub.